Kusursuzluk yaman bir şeydi ha, burada demek lazım bize. Tek hudan varı halı mənlə dost elə. Məhəbbət var başındadır. Kasıbın nəyi yoxsa götürək də var. Yoxsul olsan tutan olmaz sözündən, xətir də, hörmət də var başındadır. Götürün, götürün. Yeməyimiz yox deyim, bunu demək lazım. Həcə! Həcə olur. Yoxsul olsan bağlamazlar yaranı, qohum kisər dost da kəsər aranı. Savab üçün molla daşmaz Quranı, insaf da, mürvət də var başındadır. Kasıba yazaktan köz veren olmur, gedən yetisine söz veren olmur, kasıba oğluna kız veren olmur. Tamam, sevgi Mehmet de var başında. Sağ ol. Sakin. Özümüz, dinimiz kasıba olsa da yüreğimiz var olsun. Nuş, nuş.